kainat bataklığında sensiz bir gün daha. Zulümden ibaret her anım çevrilir bir bara. Meyvesi sonsuz ve bağları uçsuz bucaksız bir uzağa. Beni qovur, qamçılayır məni sensiz keçən hər anım. Elə isə vurğunam qaranlığa, çünki göstərmir qaranlıq yoxluğunu və yaralarımı. Yoxsa sanma ki yoxdur ümidim çıxan sabahlara. Ah, çəkib bir nəfəs versəm zülüm müdür? Yoxsa ayrılığa bir vəsilə? Yoxsa qovuşmağa bir səbəb midir bu ölümüm? Məni məndən alan bu vəsvəsə nə zamansa qaytaracaq mıdır məni özümə? Axı yol görünmür deyib susuram və elə o an, elə həmin an bir əl çəkib çıxarar məni bataqlığımdan. Oysa nə sən, nə də mən deyildi əbədi, nə də əzəli. Bilirsən ki sonradan sevdik bir-birimizi. Mahnılar gətirirsə məni sənə və səndən mənə bir qoxu və gerçək görünən bir xülya. Yalanlayaraq bütünümü aparırsa sensizliklərə və bir yalan tək bürünürsə gerçəyə bu dünya. Bütün bu səbəblər pərdə deyil midir oysa? Bütün bunlar deyil midir yalan? Eğer görürsənsə gerçək içində yalanı və yalan içində gerçəkləri və görürsənsə pərdə arxasında bir əbədi və əzəli. Sənə olan sevgim qədər böyük deyilsə kainat, bu sevgini xəlq edən deyil midir təqdirə şayan? Və sevgiyə layiq belə ki sən bir səbəbsən, belə ki sən də bir bədəlsən, ödənməli və yüksəlməli. Demək ki sən də bir pərdəsən, keçməli və ardında görməli o gerçeği.